Mərkəzi Bank işğaldan azad edilmiş ərazilərdə bank infrastrukturunun inkişafı ilə bağlı genişləndirilmiş konsepsiya hazırlayır. Qurumun rəhbəri Elman Rüstəmov bildirib ki, Mərkəzi Bank həmin ərazilərdə iki nümayəndəlik açmağı planlaşdırır. Onlardan biri böyük ehtimalla Şuşada olacaq. Mərkəzi Bankı özü bizim planlaşdırmışdır. İki böyük ərazi ilə dairəmiz olacaq. Bizim arzumuz ondan ibarətdir. Ərazi dairəsinin biri Şuşada olsun və bütünlükdə Böylədə deməli, o zonaya deməli, tam şəkildə deməli, öz xidmətlərini, yəni Azərbaycan milli pulu vasitəsilə deməli, öz xidmətlər göstərəcəyi gün hesab edirəm ki, mən bu haqda demişəm, hesab edirəm ki, bu gün çox uzaqda deyil. Cənab Prezidentin bilavasitə təşəbbüsü ilə biz canlı qələbənin il dönümünə çox çalışacağıq ki, buna çalışacaq. Çox geniş çeşiddə deməli, xatirə pul nişanlarının və hətta xatirə banknotunun deməli buraxılmasını planlaşdırırıq. Xatirə banknotu, yəni məhdud sayda dünyada belə də belə hallar var. Çox mühüm hadisələrə məhdud sayda deməli, amma 500-lü banknotdan getmir söhbət. Biz oxuyuruq bunları, belə bir planlar yoxdur.